أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم O zaman biz Musa'ya vəh üçün 40 gecəlik vədə verdik. Sonra siz onun ardından buzovu özünüzə məbud qəbul edərək zalım oldunuz. O zaman Musa öz xalqı üçün su istədikdə, biz əsanla daşa vur dedik. Daşdan 12 çeşmə qaynayıb çıxdı. Hər qəbilə su içəcəyi yeri tanıdı. Onlara dedik, Allahın sizə verdiyi ruzidən yeyin için və yer üzündə fəsad yayıb pis işlərə qurşanmayın. Peyğəmbərləri onlara dedi, onun hökmdarlığının əlaməti sizə bir sandığın gəlməsidir. Onun içərisində Rəbbinizdən bir təskinlik, Musanın ailəsindən və Harunun ailəsindən qalan bəzi şeylər vardır. Onu mələklər gətirəcək. Əgər siz möminsinizsə, bu sizin üçün bir dəlildir. De ki, biz Allaha, bizə nazil edilənə, İbrahimə, İsmailə, İshaqa, Yaquba və onun nəslinə nazil edilənlərə, Musaya, İsaya və peyğəmbərlərə, öz Rəbbi tərəfindən verilənlərə iman gətirdik. Biz onların heç birinin arasında fərq qoymuruq. Biz təkcə ona təslim olanlarıq. Ey qövmüm! Allahın sizin üçün müəyyən etdiyi müqəddəs torpağa daxil olun və arxa çevirməyin ki, ziyana uğrayaraq dönməyəsiniz. Biz ona İshaqı və Yaqubu bəxş etdik. Hər ikisini doğru yola yönətdik. Bundan əvvəl Nuhu da doğru yola yönətmişdik. Onun nəslindən olan Davudu, Süleymanı, Əyyubu, Yusifi, Musanı və Harunu da. Biz yaxşı əməl sahiblərini belə mükafatlandırırıq. Onlar, Allah insana heç bir şey nazil etməmişdir deməklə, Allahı layiqincə qiymətləndirmədilər. De ki, Musanın insanlar üçün nur və doğru yolu göstərən rəhbər olaraq gətirdiyi kitabı kim nazil etmişdir? Siz onu kağızlara yazıb bir qismini göstərir, çoxunu isə gizlədirsiniz. Axı sizin də, atalarınızın da bilmədiyiniz şeylər sizə öyrədilmişdir. Sən Allah de, sonra da onları burax ki, öz boşboğazlıqları ilə əylənsinlər. Ondan sonra Musanı möcüzələrimizlə Firon və onun əyyanlarına elçi göndərdik. Onlar isə bunu inkar etdilər. Bir gör fəsad törədənlərin aqibəti necə oldu? Musa dedi, Ey Firon, həqiqətən mən aləmlərin Rəbbi tərəfindən göndərilmiş bir elçiyəm. Mənim borcumdur ki, Allah barəsində yalnız həqiqəti deyim. Mən Rəbbinizdən sizə açıq-aydın dəlillər gətirmişəm. Elə isə İsrail oğullarını mənimlə göndər. Firon dedi, Əgər möcüzə gətirmisənsə və doğru danışanlardansansa, onu göstər. Musa əsasını yerə atdı və o dərhal açıq-aşkar bir ilan oldu. Əlini qoynundan çıxartdı və o baxanlar üçün ağappaq parlaq bir əl oldu. Firon qövmünün əyanları dedilər,
Həqiqətən bu bilikli bir sehirbazdır. O sizi yurdunuzdan çıxartmaq istəyir. Elə isə təklifiniz nədir? Onlar dedilər, onu və qardaşını gözlət və şəhərlərə sehirbazları toplayan adamlar göndər ki, bilikli sehirbazların hamısını sənin yanına gətirsinlər. Sehirbazlar Fironun yanına gəlib dedilər, əgər qalib gəlsək, doğrudan mı bizim üçün mükafat olacaq? Firon dedi, bəli, siz mənə yaxın adamlardan olacaqsınız. Sehirbazlar dedilər, ey Musa, ya sən əsanı birinci at, ya da biz əlimizdəkiləri ataq. Musa dedi, siz əvvəl atın. Onlar əllərindəkiləri attıqda, insanların gözlərini sehirləyib, canlarına qorxu saldılar və böyük bir sehir göstərdilər. Biz Musaya əsanı yerə at deyə vəhy etdik. Elə bu an əsa ilana çevrilib, onların düzəltdikləri şeyləri utdu. Artıq haqq üzə çıxdı, onların etdikləri isə batil oldu. Sehirbazlar orada məğlub oldular və rüsvay olaraq geri döndülər. Sehirbazlar səcdəyə qapandılar. Onlar dedilər, aləmlərin Rəbbinə iman gətirdik. Musa və Harunun Rəbbinə. Firon dedi, mən sizə izin verməmişdən əvvəl siz ona iman gətirdiniz. Şübhəsiz ki, bu şəhərdə qurduğunuz bir hilədir ki, əhalisini oradan çıxarasız. Tezliklə biləcəksiniz. Əllərinizi və ayaqlarınızı çarpaz kəsəcək, sonra da hamınızı çarmıxa çəkəcəyəm. Onlar dedilər, şübhəsiz ki, biz Rəbbimizə qayıdacaq. Sən sadəcə Rəbbimizin möcüzələri bizə gəldikdə onlara iman gətirməməyimizə görə bizdən intiqam alırsan. Ey Rəbbimiz, bizə çoxlu səbir ver və bizi müsəlman olaraq öldür. Firon xalqının əyanları dedilər, sən Musanı və onun qövmünü buraxırsan ki, yer üzündə fəsad törətsinlər, həm səni, həm də sənin məbudlarını bir kənara atsınlar. Firon dedi, biz hökmən onların oğlan uşaqlarını öldürəcək, qadınlarını isə sağ buraxacaq. Şübhəsiz ki, onların üzərində sarsılmaz hökmranlığa malik olan bizik. Musa öz qövmünə dedi, Allahdan kömək diliyin və səbr edin. Şübhəsiz ki, yer üzü Allahındır. O, qullarından istədiyini onun varisləri təyin edir. Gözəl aqibət müttəqilərindir. Onlar dedilər, sən bizə peyğəmbər gəlməzdən əvvəl də, sənin gəlişindən sonra da bizə əziyyət verildi. Musa dedi, ola bilsin ki, Rəbbiniz düşməninizi məhv edib, sizi yeryüzünün varisləri təyin etsin, sonra da necə hərəkət edəcəyinizə baxsın. Biz Firon xalqını quraqlıq illərinə və məhsul qıtlığına məruz qoyduq ki, bəlkə düşünüb ibrət alsınlar. Onlara bir yaxşılıq üz verəndə bu bizə məxsusdur deyərdilər. Onlara bir pislik üz verdikdə isə Musa və onunla birlikdə olanları uğursuzluq əlaməti sayardılar. Əslində onların uğursuzluğu Allah yanındadır. Lakin onların çoxu bunu bilmir. Kafirlər dedilər, sən bizi sehirləmək üçün nə qədər möcüzə gətirsən də, biz sənə inanan deyilik. Biz də onların üstünə müxtəlif möcüzələr olaraq tufan, çəyirtkələr, bitlər,
qurbağalar və qan göndərdik. Onlar isə təkəbbürlük göstərdilər və günahkar bir tayfa oldular. Rab onları bürüdükdə dedilər, Ey Musa, bizim üçün Rəbbinə sənə verdiyi əhd ilə dua et. Əgər əzabı bizdən soğuşdursan, biz hökmən sənə iman gətirəcək və İsrail oğullarını mütləq səninlə birlikdə göndərəcəyik. Biz çatacaqları müəyyən vaxta qədər əzabı onlardan soğuşdurduqda isə, dərhal əhdi pozdular. Ayələrimizi inkar edib onlardan qafil olduqlarına görə, biz o tayfadan intiqam alaraq onları dənizdə qərq etdik. Musa ilə olan zəif qövmü isə yeryüzünün xeyir-bərəkət verdiyimiz şərq və qərb bölgələrinə varislər təyin etdik. Səbir etdiklərinə görə Rəbbinin İsrail oğulları barəsindəki gözəl sözü yerinə yetdi. Biz Firavun və onun xalqının qurduqlarını və tikib ucaltdıqlarını darmadağın etdik. Biz İsrail oğullarını dənizdən keçirtdik və onlar öz bütlərinə tapınan bir qövmə rast gəldilər. Onlar dedilər, Ey Musa, onların məbudları olduğu kimi bizim üçün də bir məbud düzəld. Musa dedi, Həqiqətən siz cahil bir tayfasınız. Şübhəsiz ki, bunların etiqad etdikləri əqidə məhvə məhkumdur. Gördükləri işlər isə batildir. Musa dedi, O, sizi aləmlərdən üstün etdiyi bir halda mən sizin üçün Allahdan başqa məbudmu axtaracam? Bir zaman biz sizi Firavunun tərəfdarlarından xilas etdik. Onlar sizə ağır əzablar verir, oğlan uşaqlarınızı öldürür, qadınlarınızı isə sağ buraxırdılar. Bunda sizin üçün Rəbbiniz tərəfindən böyük bir sınaq var idi. Biz Musaya 30 gecəlik vədə verdik və buna 10 gecədə əlavə elədik. Beləliklə də, Rəbbinin təyin etdiyi vaxt 40 gecə oldu. Musa qardaşı Haruna dedi, Xalqımın içərisində məni əvəz et, onları islah et və fəsad törədənlərin yoluna uyma. Musa təyin etdiyimiz vaxta gəldikdə, Rəbbi onunla danışdı. Musa dedi, Ey Rəbbim, Özünü mənə göstər, sənə baxım. O dedi, sən məni görə bilməzsən, lakin bu dağa bax. Əgər o öz yerində qala bilsə, sən də məni görəcəksən. Rəbbi dağa göründükdə onu parça-parça etdi. Musa da bayılaraq yerə sərildi. Özünə gəldikdə isə dedi, Sən pak və müqəddəssən. Sənə tövbə etdim və mən iman gətirənlərin birincisiyəm. Allah dedi, Ey Musa, mən vəhy etdiyim hökmlərimlə və səninlə danışmağımla səni seçib insanlardan üstün etdim. Elə isə sənə verdiyimi götür, və şükür edənlərdən ol. Biz onun üçün lövhələrdə hər şeydən öyüd nəsihət və hər şeyin təfsilatını yazdıq və dedik, bunları möhkəm tut və xalqına da onun ən yaxşısından yapışmağı əmr et. Mən sizə fasiklərin yurdunu göstərəcəyəm. Haqsız olaraq yer üzündə təkəbbürlük göstərənləri ayələrimdən uzaqlaşdıracağam. Onlar bütün möcüzələri görsələr də onlara inanmazlar. Onlar doğru yolu görsələr ora yönəlməz. Azğınlıq yolunu görsələr, onu özlərinə yol seçərlər. Bu ona görədir ki,
Onlar ayələrimizi inkar edir və onlara məhəl qoymurdular. Ayələrimizi və axirətə qovuşmağı yalan sayanların əməlləri puç oldu. Məyər onlar yalnız etdikləri bu əməllərə görə cəzalandırılmayacaqlarmı? Musanın ardınca qövmü öz zinət əşyalarından böyrən bir buzov heykəli düzəltdilər. Məyər bu heykəlin onlarla danışmadığını, onlara düz yol göstərmədiyini görmürdülərmi? Buna baxmayaraq ona məbud kimi sitayiş edib, zalimlardan oldular. Onlar tutduqları işə görə peşman olduqda və haqq yoldan azdıqlarını gördükdə, əgər Rəbbimiz bizə rəhm etməsə və bizi bağışlamasa, əlbəttə ziyana uğrayanlardan olarıq, dedilər. Musa qəzəbli və kədərli halda öz qövmünün yanına qayıtdıqda dedi, məndən sonra necə də yaramaz işlər görmüsünüz? Rəbbinizin əmrini qabaqlamaq istədiniz? Musa lövhələri tulladı və qardaşının başından yapışıb özünə tərəf çəkdi. Qardaşı dedi, ey anamın oğlu, həqiqətən cəmaat məni zəif bilib, az qala öldürəcəkdilər. Məni rüsva etməklə düşmənləri sevindirmə, məni zalimlara tay tutma. Musa dedi, ey Rəbbim, məni və qardaşımı bağışla, bizi öz mərhəmətinə qovuşdur. Sən rəhm edənlərin ən rəhimlisisən. Həqiqətən buzova sitayiş edənlərə öz Rəbbindən bir qəzəb və dünya həyatında zillət üz verəcəkdir. Biz iftira yaxanları belə cəzalandırırıq. Yaramaz işlər görüb sonra bunun ardından tövbə edib iman gətirənlərə gəlincə, şübhəsiz ki, Rəbbim bundan sonra bağışlayandır, rəhimlidir. Musanın qəzəbi sakitləşəndə lövhələri götürdü. Onlardakı yazılarda Rəbbindən qorxanlar üçün hidayət və mərhəmət var idi. Musa bizim təyin etdiyimiz vaxt üçün tayfasından 70 kişi seçdi. Onları zəlzələ yaxaladıqda o dedi, ey Rəbbim, əgər istəsəydim bundan əvvəl onları da, məni də məhv edərdin. Özümüzdən olan səfihlərin etdiklərinə görə bizi həlak mı edəcəksən? Bu yalnız sənin sınağındır. Sən onunla istədiyini azğınlığa aparır, istədiyini də doğru yola yönəldirsən. Sən bizim himayəçimizsən, bizi bağışla və bizə rəhm et. Axı sən bağışlayanların ən yaxşısısan. Bizim üçün bu dünyada da yaxşılıq yaz, axirətdə də. Həqiqətən biz sənə üz tutduq. Allah dedi, İstədiyimi əzabıma düçar edirəm. Mərhəmətim isə hər şeyi əhatə edir. Mən onu Allahdan qorxan, zəkat verən və ayələrimizə iman gətirənlər üçün yazacağam. O kəslər ki, yanlarındakı Tövrat və İncildə haqqında yazılmış olduğunu gördükləri elçinin, yazıb oxumaq bilməyən peyğəmbərin ardınca gedərlər. O peyğəmbər onlara yaxşı işlər görməyi buyurar, pis əməlləri isə qadağan edər. Onlara pak şeyləri halal, murdar şeyləri isə haram edər. Onların ağır yüklərini yüngülləşdirər və onları buxovlardan xilas edər. Ona iman gətirən, onu dəstəkləyən, ona kömək edən və onunla göndərilmiş nurun ardınca gedənlər isə
nicat tapanlardır. De ki, ey insanlar, şübhəsiz ki, mən sizin hamınız üçün Allahın elçisiyəm. Göylərin və yerin hökmranlığı ona məxsusdur. Ondan başqa ibadətə layiq olan məbud yoxdur. O həm dirildir, həm də öldürür. Elə isə Allaha və onun elçisinə yazıb oxumaq bilməyən, həm də Allaha və onun kəlmələrinə inanan Peyğəmbərə iman gətirin. Onun ardınca gedin ki, bəlkə doğru yola yönələsiz. Musanın qövmündən elə bir cəmaat vardır ki, haqq ilə insanları doğru yola yönəldir və onun sayəsində ədalətlə hökm verirlər. Biz onları 12 nəslə, ümmətə böldük. Qövmü Musadan su istədikdə, biz ona əsanla daşa vur deyə vəhy etdik. Ondan 12 çeşmə qaynayıb çıxdı. Hər qəbilə özünün su içəcəyi yeri bildi. Biz onların üstünə buludla kölgə saldıq. Onlara manna və bildirçin endirdik. Özlərinə də sizə ruzi kimi verdiyimiz pak şeylərdən yeyin dedik. Onlar bizə zülm etmədilər, ancaq özləri özlərinə zülm etdilər. Bir zaman onlara deyilmişdi, bu kənddə sakin olun və oradakı nemətlərdən bəyəndiyiniz yerlərdə yeyin. Bizi bağışla deyin və qapıdan Allaha səcdə edərək daxil olun ki, sizin günahlarınızı bağışlayaq. Biz yaxşı işlər görənlərə mükafatlarını artırarıq. Onlardan haqsızlıq edənlər özlərinə deyilən sözü başqası ilə dəyişdilər. Etdikləri haqsızlığa görə biz onlara göydən əzab göndərdik. Onlardan dəniz sahilində yerləşən kənd barəsində xəbər al. O vaxt onlar şənbə günü üçün qoyulmuş qadağanı pozurdular. Şənbə günü onların balıqları üzə çıxaraq onların yanına axışır, şənbədən başqa günlərdə isə onlara tərəf gəlmirdilər. Günah etdiklərinə görə biz onları beləcə sınayırdıq. Onlara bizim tərəfimizdən haqq gəldikdə, şübhəsiz ki, bu, açıq aydın bir sehirdir, dedilər. Musa dedi, əcəba sizə haqq gəldikdə, bu sehirdir mi deyirsiniz? Halbuki sehirbazlar uğur qazanmazlar. Onlar dedilər, gəlmisiniz ki, bizi atalarımızın tutduğu yoldan döndərəsiniz və yeryüzündə böyüklük etmək ikinizə qalsın, biz sizə iman gətirən deyilik. Firon dedi, bütün bilikli sehirbazları yanıma gətirin. Sehirbazlar gəldikdə, Musa onlara dedi, nə atacaqsınızsa atın. Onlar əllərindəki ipləri və dəyənəkləri attıqda, Musa dedi, sizin gördüyünüz iş sehirdir. Həqiqətən Allah onu boşa çıxaracaq. Çünki Allah fitnə fəsad törədənlərin işini düzəltməz. Günahkarlar istəməsələr də, Allah öz kəlmələri ilə haqqı bərqərar edəcək. Firon və onun əyyanları tərəfindən özlərinə işgəncə veriləcəyindən qorxaraq, Musaya öz qövmündən yalnız az saylı bir nəsil iman gətirdi. Həqiqətən də Firon, yeryüzündə qəddar hakim və həddi aşanlardan idi. Musa dedi, ey qövmüm, əgər Allaha iman gətirmişsinizsə və müsəlman olmuşsunuzsa, ona təvəkkül edin. Onlar dedilər, biz ancaq Allaha təvəkkül edirik, ey Rəbbimiz,
bizi zalim qövmün əlində sınağa çəkmə və bizi öz mərhəmətinlə kafir qövmün əlindən qurtar. Biz Musaya və onun qardaşına, cəmaatınız üçün Misirdə evlər hazırlayın, evlərinizi namazgah edin və namaz qılın. Möminləri müjdələ, deyə vəhy etdik. Musa dedi, ey Rəbbimiz, sən Firona və onun əyyanlarına dünya həyatında zinət və mal-dövlət bəxş etdin. Ey Rəbbimiz, onlar insanları sənin yolundan saptırırlar. Ey Rəbbimiz, onların mal-dövlətini məhv et və qəlbini sərtləşdir ki, ağrılı-acılı əzabı görməyincə iman gətirməsinlər. Allah dedi, hər ikinizin duası qəbul olundu. Dəvətinizdə möhkəm olun və nadanların yoluna uymayın. Biz İsrail oğullarını dənizdən keçirtdik. Firon və onun qoşunu zülm və düşmənçilik məqsədi ilə onları təqib etdilər. Nəhayət, Firon dənizdə batdığı vaxt dedi, İsrail oğullarının iman gətirdiklərindən başqa məbud olmadığına inandım. Mən də müsəlmanlardanam. Firona deyildi, İndi mi? Sən ki əvvəllər asili yetmiş və fəsad törədənlərdən olmuşdu. Bugün sənin bədənini sahilə çıxaracaq ki, səndən sonra gələnlərə ibrət olasan. Həqiqətən də insanların çoxu ayələrimizdən xəbərsizdir. Biz İsrail oğullarını gözəl bir yurda sakin etdik və onlara pak ruzilərdən verdik. Onlar özlərinə elm gələnə qədər ixtilafa düşmədilər. Şübhəsiz ki, Rəbbin ixtilafa düşdükləri şey barəsində qiyamət günü onların arasında hökm verəcəkdir. Biz Musanı möcüzələrimizlə və aydın bir dəlillə elçi göndərdik. Biz Musaya kitab verdik, lakin onun barəsində də ixtilaf düşdü. Əgər Rəbbin tərəfindən əzəldən bir söz olmasaydı, aralarında dərhal hökm verilərdi. Həqiqətən onlar Qur'anın barəsində də şübhə doğuran şək içindədilər. Biz Musanı möcüzələrimizlə göndərib ona xalqını qaranlıqdan nura çıxart və Allahın günlərini onların yadına sal dedik. Şübhəsiz ki, bunda çox səbir və şükür edənlər üçün dəlillər vardır. O zaman Musa öz xalqına demişdi, Allahın sizə verdiyi neməti xatırlayın. O sizi Firon əhlindən xilas etdi. Onlar sizə ağır əzablar verir, oğlan uşaqlarınızı öldürür, qadınlarınızı isə sağ buraxırdılar. Bunda Rəbbinizdən sizin üçün böyük bir sınaq var idi. Musa dedi, əgər siz və yeryüzündə olanların hamısı kafir olsanız, Allaha heç bir zərər yetirə bilməzsiniz. Çünki Allah həqiqətən də zəngindir, tərifə layiqdir. Biz Musaya kitab verdik və İsrail oğullarına məndən başqasını özünüzə himayədar götürməyin deyə o kitabı doğru yol göstəricisi etdik. Biz Musaya 9 aşkar möcüzə verdik. İsrail oğullarından soruş. Musa onların yanına gəldikdə Firon ona, Ey Musa! Mən sənin ofsunlandığını zənn edirəm, demişdi. Musa dedi, Sən artıq bilirsən ki, bunları yalnız göylərin və yerin Rəbbi açıq-aşkar möcüzə olaraq endirdi. Mən isə, ey Firon, sənin məhv olacağını yəqin bilirəm.
Firavun onları bu yerdən qovub çıxartmaq istədi. Biz isə onu və onunla birlikdə olanların hamısını dənizdə batırdıq. Bundan sonra İsrail oğullarına bu yerdə yaşayın. Axirət vədi gəlib yetişdiyi zaman sizin hamınızı məhşərə gətirəcəyik, dedik. Hər ikisi o dənizlərin qovuşduğu yerə gəlib çatdıqda, özləri ilə götürdükləri balığı unutdular. Balıq isə dənizdə suyun altı ilə yol alıb getdi. Onlar dənizlərin qovuşduğu yerdən çıxıb getdikdə, Musa öz xidmətçisinə, "Nahar yeməyimizi gətir, biz bu səfərimizdə lap əldən düşdük," dedi. Xidmətçi dedi, "Qayanın yanında gizləndiyimiz vaxt yadına gəlirmi? O zaman mən balığı unutdum. Doğrusu onu xatırlamağı mənə yalnız şeytan unutturdu. Balıq dirilib qəribə bir şəkildə dənizdə yol tutub getmişdir. Musa, elə istədiyimiz də bu idi," dedi. Sonra onlar öz ləpirlərinin izinə düşüb geri qayıtdılar. Onlar orada öz tərəfimizdən mərhəmət bəxş etdiyimiz və elm öyrətdiyimiz qullarımızdan birinə rast gəldilər. Musa ona dedi, "Sənə öyrədilmiş doğru yolu göstərən elmdən mənə öyrətmək şərti ilə sənin arxanca gələ bilərəmmi?" Xızır dedi, "Doğrusu, sən mənim yanımda səbr edə bilməzsən. Axı sən səbəbini bilmədiyin bir şeyə necə səbr edə bilərsən?" Musa dedi, "İnşallah səbirli olduğumu görəcəksən. Sənin heç bir əmrindən çıxmayacağım." Xızır dedi, "Əgər mənə tabe olacaqsansa, özüm sənə bir xəbər bildirməyincə məndən heç bir şey haqqında soruşma." Sonra hər ikisi yola düzəlib getdilər. Nəhayət gəlib gəmiyə mindikləri zaman, Xızır onu deşdi. Musa dedi, "Sən gəmidə olanları suya qərq etmək üçünmü onu deşdin? Doğrusu, günahı böyük olan bir iş gördüm." Xızır dedi, "Mən demədimmi ki, sən mənim yanımda səbr edə bilməzsən?" Musa dedi, "Unutduğum bir şeydən ötürü məni qınama və öz işimdə məni çətinliyə salma." Yenə yola düzəldilər. Nəhayət bir oğlan uşağı ilə rastlaşdıqda, Xızır onu öldürdü. Musa dedi, "Heç kəsi öldürməyən günahsız bir cana mı qəsd etdin? Doğrusu, çox pis bir iş tutdun." Xızır dedi, "Sənə demədimmi ki, mənim yanımda səbr edə bilməzsən?" Musa dedi, "Əgər bundan sonra səndən bir şey barəsində soruşsam, daha mənə yoldaş olma. Sən artıq mənim diləyəcəyim sonuncu üzrxahlığa çatdın." Yenə yola düzəldilər. Nəhayət bir kənd əhlinin yanına gəlib, cəmaatdan yeməyə bir şey istədilər. Cəmaat onları yeməyə qonaq etmək istəmədi. Onlar orada dağılmaq istəyən bir divar gördülər. Xızır onu düzəltdi. Musa dedi, "Əgər istəsəydin, bunun müqabilində zəhmət haqqı alardım." Xızır dedi, "Bu, mənimlə sənin aranda ayrılıqdır. Səbr edə bilmədiyin şeylərin yozumunu sənə xəbər verəcəyəm." Gəmiyə gəlincə o, dənizdə çalışan kasıb adamlara məxsus idi. Mənim onu korlamağımın səbəbi, onların önündə hər bir yararlı gəmini zorla ələ keçirən hökmdarın olması idi. Oğlan uşağına gəldikdə, onun ata-anası mömin idilər. Biz uşağın böyüyəndə onları azğınlığa və küfrə sürükləməsindən qorxduq. Biz istədik ki, onların Rəbbi onun əvəzində onlara ondan daha təmiz və daha mərhəmətli olan başqa bir övlad versin. Ora gəldikdə isə, o, şəhərdəki iki yetim oğlanın idi.
altında onlara məxsus bir xəzinə vardı. Onların atası əməli salih adam olmuşdur. Rəbbin onların həddi-buluğa çatmalarını və Rəbbindən bir mərhəmət olaraq öz xəzinələrini tapıb çıxartmalarını istədi. Mən bunları öz ixtiyarımla etmirdim. Sənin səbr edə bilmədiyin şeylərin yozumu budur. Tapda Musanı da xatırla. Həqiqətən o seçilmiş bir elçi və peyğəmbər idi. Biz Musanı sağ tərəfindəki dağın yaxınlığından çağırdıq və onunla danışıb onu özümüzə yaxın etdik. Biz öz mərhəmətimizdən ona qardaşı Harunu da bir peyğəmbər olaraq bəxş etdik. O zaman o bir od görüb ailəsinə demişdi: "Dayanın, mən bir od gördüm. Bəlkə ondan sizə bir köz gətirdim. Ya da odun yanında bir bələdçi tapdım. Odunlaşdıqda bir səda gəldi: "Ey Musa, həqiqətən mən sənin Rəbbinəm. Başmaqlarını çıxar. Çünki sən müqəddəs Tuva vadisindəsən. Mən səni seçmişəm. Sənə vəhy olunanı dinlə. Həqiqətən mən Allaham. Məndən başqa heç bir məbud yoxdur. Mənə ibadət et və məni xatırlamaq üçün namaz qıl. Həmin saat hökmən gələcək. Hər kəsə törətdiklərinin əvəzi verilsin deyə mən onu az qala özümdən belə gizlədirəm. Qoy ona inanmayan və nəfsinin istəklərinə uyan bir kəs səni ondan yayındırmasın. Yoxsa məhv olarsan. Sağ əlindəki nədir, ey Musa?" Musa dedi: "Bu mənim əsamdır. Ona söykənir və onunla qoyunlarıma yarpaq silkələyirəm. Bu mənim üçün başqa işlərə də yarayır." Allah buyurdu: "At onu yerə, ey Musa." Musa onu yerə atdı və o dərhal ilan olub sürətlə sürünməyə başladı. Allah buyurdu: "Götür onu, qorxma. Biz onu əvvəlki halına qaytaracağıq. Əlini qoynuna sal ki, əlin oradan başqa bir möcüzə kimi ləkəsiz ağappaq çıxsın. Belə etdik ki, sənə ən böyük möcüzələrimizdən bir neçəsini göstərək. Fironun yanına get, çünki o həddini aşmışdır." Musa dedi: "Ey Rəbbim, köksümü açıb genişlət, işimi yüngülləşdir, dilimdəki düyünü aç ki, sözümü anlasınlar. Mənə öz ailəmdən bir köməkçi ver, qardaşım Harunu. Onun sayəsində mənim gücümü artır. Onu işimə ortaq et ki, sənə çoxlu təriflər deyək və səni çox zikr edək. Şübhəsiz ki, sən bizi görürsən." Allah buyurdu: "Dilədiyin sənə verildi, ey Musa. Sənə bir dəfə də mərhəmət göstərmişdik. O vaxt ki, anana vəhy olunacaq şeyi belə vəhy etdik. Onu bir sandığa qoyub çaya burax ki, çay onu sahilə atsın və həm mənim düşmənim, həm də onun düşməni olan birisi onu götürsün. Gözlərim önündə boya başa çatdırılasan deyə öz tərəfindən sənə qarşı qullarım arasında məhəbbət oyatdım. Aman bacın gedib cəmaata deyirdi: "Sizə onun qayğısına qalacaq birisini göstərimmi? Beləliklə, gözü aydın olsun və qəm yeməsin" deyə səni anana qaytardıq. Sən boya başa çatdıqda bir nəfəri öldürdün. O vaxt biz səni qəm-qüssədən qurtardıq. Biz səni çətin sınaqlardan keçirtdik. Sən illərlə Mədiyən əhli içində qaldın. Sonra da müəyyən olunmuş məqama gəlib çatdın, ey Musa.
Mən səni özümə peyğəmbər seçdim. Sən və qardaşın möcüzələrimlə gedin və məni zikr etməkdə zəiflik göstərməyin. Fironun yanına gedin, çünki o həddini aşmışdır. Onunla yumşaq danışın. Bəlkə öyüd nəsihət qəbul etsin, yaxud qorxsun. Onlar dedilər, Ey Rəbbimiz, biz onun bizə şiddətli cəza verməsindən və ya həddini aşmasından qorxuruq. Allah buyurdu, Qorxmayın, çünki mən sizinliyəm, eşidirəm və görürəm. Onun yanına gedib deyin, Biz sənin Rəbbinin elçiləriyik. İsrail oğullarını bizimlə göndər və onlara əziyyət vermə. Biz sənin yanına Rəbbindən dəlillə gəlmişik. Doğru yolla gedənlərə salam olsun. Bizə vəhy olundu ki, əzab haqqı yalan sayıb üz döndərənlərə veriləcəkdir. Firavun dedi, Rəbbiniz kimdir, ey Musa? Musa dedi, Rəbbimiz hər şeyə öz xilqətini verən, sonra da ona doğru yolu göstərəndir. Firavun dedi, Bəs əvvəlki nəsillərin halı necə olacaq? Musa dedi, Onlar haqqındakı bilgi Rəbbimin yanında olan bir kitabdadır. Rəbbim nə xəta edir, nə də unudur. O, yeryüzünü sizin üçün beşik etmiş, orada sizin üçün yollar salmış və göydən su endirmişdir. Biz onunla cürbəcür bitkilərdən cüt-cüt yetişdirdik. Onlardan həm özünüz yeyin, həm də heyvanlarınızı yemləyin. Həqiqətən bunlarda başa düşənlər üçün dəlillər vardır. Biz sizi torpaqdan yaratdıq, sizi ora qaytaracaq və bir daha oradan çıxardacaq. Biz dəlillərimizin hamısını Firavuna göstərdik. O isə bu dəlilləri yalan sayıb, qəbul etmədi. Firavun dedi, Sən öz sehrinlə bizi öz torpağımızdan qovub çıxartmağa mı gəlmişsən, ey Musa? Biz də sənə buna bənzər bir sehir göstərə bilərik. Bizimlə öz aranda görüş vaxtı təyin et. Nə biz, nə də sən vədə xilaf çıxmayaq. Bu, hamımız üçün münasib bir yerdə olsun. Musa dedi, görüş vaxtınız bayram günü, cəmaatın bir yerə toplaşacağı səhər vaxtıdır. Firavun üç çevirdi, sonra da bütün sehirbazlarının hamısını toplayıb gəldi. Musa onlara dedi, Vay halınıza, Allaha qarşı yalan uydurmayın, yoxsa O sizi əzabla məhv edər. İftira yaxan ziyana uğrayar. Onun adamları öz aralarında işləri barəsində mübahisə edib, xəlvətcə söhbət etdilər. Onlar dedilər, Bu ikisi doğrudan da sehirbazdır. Onlar öz sehirləri ilə sizi torpağınızdan qovub çıxartmaq, və sizin ən gözəl yolunuzu aradan götürmək istəyirlər. Odur ki, bütün hilələrinizi cəmləşdirib, meydana dəstə-dəstə gəlin. Bugün qələbə çalan xilas olacaqdır. Sehirbazlar dedilər, Ey Musa, ya sən əvvəlcə əlindəkini at, ya da birinci atan biz olaq. Musa dedi, Yox, siz atın. Sehirbazlar əllərindəkiləri yerə atan kimi, sehirləri sayəsində ona elə gəldi ki, onların kəndirləri və çomaqları hərəkətə gəlib sürünür. Musanın ürəyi xoflandı. Biz dedik, qorxma, qalib gələn mütləq sən olacaqsan. Sağ əlindəkini yerə at, onların qurduqlarını uçsun. Onların qurduqları sadəcə sehirbaz hiləsidir. Sehirbaz isə hara gedirsə getsin, uğur qazanmaz. Sehirbazlar səcdəyə qapanıb dedilər,
Biz Harunun və Musanın Rəbbinə iman gətirdik. Firon dedi, mən sizə izin verməmişdən əvvəl siz ona iman gətirdiniz. Şübhəsiz ki, o sizə sehr öyrədən böyüyünüzdür. Mən sizin əllərinizi və ayaqlarınızı çarpaz kəstirib, xurma ağaclarının gövdələrində çarmıxa çəkəcəyəm. Onda hansımızın əzabının daha şiddətli və daha sürətli olduğunu biləcəksiniz. Onlar dedilər, biz heç vaxt səni bizə gələn bu aydın dəlillərdən və bizi yaradandan üstün tutmayacağıq. İndi nə hökm verəcəksənsə ver. Sən ancaq bu dünyada hökm verə bilərsən. Həqiqətən biz Rəbbimizə iman gətirdik ki, O bizi günahlarımıza və sənin bizi məcbur etdiyin sehrə görə bağışlasın. Allahın mükafatı daha xeyirli, cəzası isə daha sürəklidir. Kim Rəbbinin huzuruna günahkar kimi gələrsə, cəhənnəmli olar. O, orada nə ölər, nə də yaşayar. Kim onun huzuruna yaxşı əməllər etmiş bir mömin kimi gələrsə, onlara ən yüksək dərəcələr nəsib olar. Ağacları altından çaylar axan ədm bağları, onlar orada əbədi qalarlar. Bu, günahlardan təmizlənənlərin mükafatıdır. Biz Musaya, qullarımla birlikdə gecə yola çıx, Əsanı suya vurmaqla onlar üçün dənizdə quru yol aç. Düşmənin sizə çatmasından qorxma, çəkinmə, deyə vəhy etdik. Firon öz ordusu ilə onları təqib etdi və dəniz onları qaplayıb batırdı. Firon öz xalqını azğınlığa sürüklədi və onlara doğru yol göstərmədi. Ey İsrail oğulları! Biz sizi düşməninizdən xilas etdik. Sizə sağ tərəfinizdəki dağın yanına gəlməyiniz üçün vədə verdik. Sizə göydən manna və bildirçin endirdik. Sizə verdiyimiz ruzilərin təmizindən yeyin və bunda həddi aşmayın, yoxsa sizə qəzəbim tutar. Qəzəbimə gəlmiş kimsə isə bədbəxt olar. Mən həqiqətən də tövbə edib, iman gətirib yaxşı işlər görən, sonra da doğru yolu tutanları bağışlayıram. Allah buyurdu, səni öz qövmündən ayrılmağa tələsdirən nə idi, ey Musa? Musa dedi, onlar da arxamca gəlirlər. Məndən razı qalasan deyə sənin yanına tələsdim, ey Rəbbim. Allah buyurdu, səndən sonra qövmünü sınağa çəkdik. Samiri onları yoldan çıxartdı. Musa qəzəbli, kədərli halda qövmünün yanına qayıdıb dedi, Ey qövmüm, məyər Rəbbiniz sizə gözəl bir vəd verməmişdimi? Doğrudanmı bu vaxt sizə uzun gəldi? Yoxsa Rəbbinizdən sizə bir qəzəb gəlməsini istəyib, Mənə verdiyiniz vədə xilaf çıxdınız. Onlar dedilər, biz sənə verdiyimiz vədə öz ixtiyarımızla xilaf çıxmadıq. Lakin biz o xalqın zinət əşyasından olan ağır yüklərlə yüklənmişdik. Biz onları oda atdıq. Həmçinin Samiri də onu oda atdı. Samiri onlar üçün böyürən bir buzov heykəli düzəltdi. Buzova məftun olanlar, Sizin də məbudunuz, Musanın da məbudu budur. Lakin o bunu unutmuşdur, dedilər. Məyər bu heykəlin onlara heç bir cavab vermədiyini, onlara nə bir zərər, nə də bir fayda verməyə qadir olmadığını görmürdülərmi? Bundan əvvəl Harun onlara demişdi, Ey qövmüm, siz bununla ancaq sınağa çəkildiniz. Həqiqətən sizin Rəbbiniz, Mərhəmətli Allahdır. Mənə tabe olun və əmrimə itaət edin. Onlar,
Musa yanımıza qayıtmayınca, biz ona sitayiş etməkdən əl çəkməyəcəyik, dedilər. Musa dedi, Ey Harun, onların azdıqlarını gördüyün zaman, sənə nə mane oldu ki, yardımca gəlmədin? Əmrimə qarşı mı çıxdın? Harun dedi, Ey anamın oğlu, saqqalımdan, saçımdan tutma. Doğrusu mən sənin İsrail oğullarını bir-birindən ayırdın, sözümə baxmadın deyəcəyindən qorxdum. Musa dedi, Məqsədin nə idi, ey Samiri? O dedi, Mən onların görmədiklərini gördüm. Mən o elçinin ləprindən bir ovuş torpaq götürdüm və onu bəzək əşyalarının üstünə attım. Nəfsim məni buna sövq etdi. Musa dedi, Çıx get, sən həyatın boyu mənə toxunmayın, mən də sizə toxunmayım deməli olacaqsan. Səni həm də qurtula bilməyəcəyin əzab günü gözləyir. Sən sitayiş etdiyin məbuduna bax, biz onu yandıracaq, sonra da dənizə sovuracaq. Sizin məbudunuz yalnız özündən başqa heç bir məbud olmayan Allahdır. O, elm ilə hər şeyi əhatə edir. Bir turqanı müttəqilərdən ötürü bir nur və öyüd nəsihət kimi Musa və Haruna vermişdik. Mədiyən əhli də elçiləri yalançı saymışdı. Musa da yalançı sayılmışdı. Mən kafirlərə möhlət verdim, sonra onları əzabla yaxaladım. Mənim onları inkar etməyimin necə olduğunu bir görəydin. Sonra Musanı və qardaşı Harunu ayələrimizlə və açıq aydın bir dəlillə göndərdik Fironun və onun əyyanlarının yanına. Onlar isə təkəbbürlük göstərdilər. Çünki onlar özlərini yüksək tutan adamlar idilər. Onlar dedilər, bunların tayfası bizə kölə olduğu halda biz özümüz kimi iki adama inanacağıq. Beləliklə onları yalançı saydılar və həlak edilənlərdən oldular. Biz Musaya kitab verdik ki, bəlkə onlar doğru yola yönəlsinlər. Həqiqətən kitabı Musaya biz verdik və qardaşı Harunu da ona köməkçi etdik. Firon xalqının yanına, onlar qorxmurlarmı? Musa dedi, Ey Rəbbim, qorxuram ki, onlar məni yalançı hesab edələr. Belə olduqda ürəyim sıxılar, dilim də söz tutmaz. Buna görə Haruna da vəh göndər. Onların məndən əvəzini çıxmaq istədikləri bir günahım da var. Buna görə məni öldürəcəklərindən qorxuram. Allah dedi, Xeyr, bu mümkün deyil. İkiniz də möcüzələrimizlə onların yanına gedin. Şübhəsiz ki, biz də sizinliyik. Hər şeyi eşidirik. Fironun yanına gedib deyin, biz aləmlərin Rəbbinin elçiləriyik. İsrail oğullarını bizimlə birgə burax. Firon dedi, biz səni körpə ikən götürüb saxlayıb, boya başa çatdırmadıq mı? Sən ömrünün bəzi illərini bizimlə yaşamadın mı? Elədiyin pis əməli də elədin. Doğrudan da sən bir nankorsan. Musa dedi, Mən onu edəndə nadan olmuşam. Mən sizdən qorxduğum üçün yanınızdan qaçıb getdim. Amma sonradan Rəbbim mənə hökmranlıq verdi və məni elçilərdən etdi. Başıma qalxdığın o nemətin də İsrail oğullarını özünə kölə etməyindir. Firon dedi,
aləmlərin Rəbbi nədir? Musa dedi, əgər yəqinliklə inanırsınızsa, bilin ki, o, göylərin, yerin və onların arasında olanların Rəbbidir. Firon ətrafındakılara dedi, onun nə danışdığını eşitmirsinizmi? Musa dedi, o sizin də, ulu babalarınızın da Rəbbidir. Firon dedi, sizə göndərilmiş bu elçi sözsüz ki, dəlidir. Musa dedi, əgər anlayırsınızsa, bilin ki, o, şərqin, qərbin və bunların arasında olanların Rəbbidir. Firon dedi, əgər məndən başqasına sitayiş etsən, səni məhbusların yanına ataram. Musa dedi, bəs sənə açıq-aşkar bir şey göstərsəm necə? Firon dedi, əgər doğru danışanlardansansa, göstər onu. Musa əsasını yerə atınca, o dərhal dönüb açıq-aşkar bir ilana çevrildi. Əlini qoynundan çıxardan kimi o, baxanların gözü qabağında ağappaq nur saçan bir əl oldu. Firon ətrafındakı zadəganlara dedi, həqiqətən də bu, bilikli bir sehirbazdır. O, öz sehri ilə sizi torpağınızdan çıxartmaq istəyir. Nə təklif edirsiniz? Onlar dedilər, onu qardaşı ilə bir qədər gözlət və şəhərlərə adam yığanlar göndər ki, bütün bilikli sehirbazları sənin yanına gətirsinlər. Beləliklə, sehirbazlar bəlli bir günün müəyyən edilmiş vaxtında toplandılar. Cəmaata deyildi, siz də yığışırsınızmı? Əgər sehirbazlar qalib gəlsələr, ola bilsin ki, biz də onlara tabi olaq. Sehirbazlar gələn kimi Firona dedilər, əgər qalib gəlsək, bizə mükafat veriləcəkmi? Firon dedi, bəli, belə olacağı təqdirdə sizi özümə yaxın adamlardan edəcəyəm. Musa onlara dedi, nə atacaqsınızsa atın. Onlar iplərini və əsalarını yerə atıb, Fironun qüdrətinə and olsun ki, biz qalib gələcəyik dedilər. Sonra Musa əsasını attı və əsa onların düzəltdikləri şeyləri uddu. Sehirbazlar səcdəyə qapandılar və dedilər, biz iman gətirdik aləmlərin Rəbbinə, Musanın və Harunun Rəbbinə. Firon dedi, mən sizə izin verməmişdən əvvəl siz ona iman mı gətirdiniz? Şübhəsiz ki, o sizə sehr öyrədən böyüyünüzdür. Tezliklə biləcəksiniz, mən sizin əllərinizi və ayaqlarınızı çarpaz kəstirib, hamınızı çarmıxa çəkdirəcəyəm. Onlar dedilər, zərər yox, biz onsuz da öz Rəbbimizə qayıdacağıq. Biz Firon xalqı arasından ilk iman gətirənlər olduğumuza görə Rəbbimizdən günahlarımızı bağışlayacağını umuruq. Biz Musaya, qullarımla birlikdə gecə yola çıx, çünki siz təqib olunacaqsınız deyə vəhy etdik. Firon şəhərlərə əskər toplayanlar göndərdi. O dedi, bunlar kiçik bir dəstədir. Onlar bizi qəzəbləndirmişlər. Biz hamımız ayıq-sayıq olmalıyıq. Biz o zalım tayfanı bağlardan və çeşmələrdən çıxartdıq. Xəzinələrdən və gözəl yerlərdən də qovduq. Beləcə, biz İsrail oğullarını o yerlərə varis etdik. Günəş üfüqdən qalxarkən, Firon öz əskərləri ilə onları izləməyə başladılar.
İki dəstə bir-birini görüncə, Musanın səhabələri, biz yaxalanacağıq dedilər. Musa dedi, xeyr, Rəbbim mənimlədir, o mənə doğru yol göstərəcəkdir. Biz Musaya, əsanla dənizə vur deyə vəhy etdik. Dəniz dərhal yarıldı, 12 yol açıldı və hər biri nəhəng bir dağ kimi oldu. O birilərini də ora yaxınlaşdırdıq. Musa və onunla birlikdə olanların hamısını xilas etdik. O birilərini isə suya qərq etdik. Musa oraya gəlib çatanda ona nida gəldi. Odun içindəki də, ətrafındakı da mübarəkdilər. Aləmlərin Rəbbi olan Allah pak və müqəddəsdir. Ey Musa, qüdrətli, müdrik Allah mənəm. Əsanı yerə at. Musa onun ilan kimi qıvrıldığını gördükdə dönüb qaçdı və geriyə də dönmədi. Allah dedi, ey Musa, qorxma. Elçilər mənim hüzurumda qorxmazlar. Ancaq kim haqsızlıq edib, sonra da pisliyin əvəzinə yaxşılıq edərsə, bilsin ki, mən bağışlayanam, rəhimliyəm. Əlini qoynuna sal ki, əlin oradan ləkəsiz, ağ appaq çıxsın. Firona və onun tayfasına göndərilən 9 möcüzədən biri budur. Həqiqətən onlar fasik bir tayfadır. Möcüzələrimiz onlara aşkar şəkildə göstərildikdə, bu açıq aydın bir sehirdir, dedilər. Buna qəti inandıqları halda, haqsızcasına və təşəxxüslə onları inkar etdilər. Gör fəsad törədənlərin aqibəti necə oldu. Həqiqətən, Firon yer üzündə təkəbbürlük göstərib, onun əhalisini zümrələrə bölmüşdü. Firon onlardan bir zümrəni zəiflədir, onların oğlan uşaqlarını öldürür, qadınlarını isə sağ buraxırdı. Həqiqətən o, fitnə fəsad törədənlərdən idi. Biz istədik ki, həmin yerdə aciz qalanlara mərhəmət göstərək, onları öndə gedənlər və varislər edək. Yer üzündə onlara hökmranlıq bəxş edək. Firona, Hamana və onların əskərlərinə qorxub çəkindikləri şeyi göstərək. Biz Musanın anasına onu əmizdir, ondan ötürü qorxuqda isə onu çaya at. Qorxma və kədərlənmə. Çünki biz onu sənə qaytaracaq, və onu elçilərimizdən biri edəcəyik deyə vəhy etdik. Fironun ailəsi onu tapıb götürdülər ki, axırda onlara düşmən və başlarına bəla olsun. Həqiqətən Firon, Haman və onların əskərləri günahkar idilər. Fironun zövcəsi dedi, bu uşaq həm mənim, həm də sənin üçün göz aydınlığıdır, onu öldürməyin. Ola bilsin ki, o bizə bir fayda verər, yaxud da onu oğulluğa götürək. Onlar bu işin sonunu bilmirdilər. Musanın anasının ürəyi boş qalmışdı. Övlad dərdindən başqa heç bir şey haqda düşünmürdü. Əgər biz vədimizə inananlardan olsun deyə onun qəlbinə səbr verməsəydik, az qala gördüyü işi açıb bildirəcəkdi. Anası onun bacısına, onun dalınca get dedi. O da heç kimə hiss etdirmədən kənardan Musaya göz qoyurdu. Daha öncə biz ona öz anasından başqa bütün süd analarını, onların döşünü əmməyi qadağan etmişdik. Musanın bacısı dedi, sizin üçün onun qayğısına qalacaq,
və ona qarşı xeyirxah olacaq bir ailəni sizə göstərimmi? Beləliklə, biz onu öz anasına qaytardıq ki, gözü aydın olsun, kədərlənməsin və Allahın vədinin haqq olduğunu bilsin. Lakin onların çoxu bunu bilmir. Musa yetkinləşib kamillik dövrünə çatdıqda, biz ona hökmranlıq və elm əta etdik. Biz xeyirxah işlər görənləri belə mükafatlandırırıq. O, şəhərə əhalisi xəbərsiz ikən daxil oldu və orada bir-biri ilə vuruşan iki kişi gördü. Biri onun tərəfdarlarından, o biri isə düşmənlərindən idi. Tərəfdarlarından olan kəs onu düşməninə qarşı köməyə çağırdı. Musa onu vurub öldürdü və bu, şeytan əməlindəndir. Həqiqətən o, haqq yoldan azdıran açıq aydın bir düşməndir, dedi. Musa dedi, ey Rəbbim, mən özüm özümə zülm etdim, məni bağışla. O da onu bağışladı. Həqiqətən o, bağışlayandır, rəhimlidir. Musa dedi, ey Rəbbim, mənə nemət bəxş etdiyin üçün mən heç vaxt günahkarlara arxa olmayacam. Səhəri gün qorxu içində ətrafa göz qoya-qoya şəhərə çıxdı. Birdən dünən onu köməyə çağıran kəs yenə fəryad qoparıb onu köməyə çağırdı. Musa ona, sən doğrudan da açıq-aşkar yolunu azmışın birisən, dedi. Musa ikisinin də düşməni olan Misirlini yaxalamaq istədiyidə o dedi, ey Musa, sən dünən birini vurub öldürdüyün kimi məni də öldürməkmi istəyirsən? Sən yeryüzündə ancaq bir zülümkar olmaq istəyirsən. Sən islah edənlərdən olmaq istəmirsən. Şəhərin kənarından bir kişi qaça-qaça gəlib dedi, ey Musa, zadəganlar səni öldürmək barəsində məşvərət edirlər. Çıx get, inan ki, mən sənin yaxşılığını istəyənlərdənəm. Musa qorxu içində ətrafa baxa-baxa oradan çıxıb, ey Rəbbim, məni zalım adamların əlindən qurtar, dedi. O, Mədiyən tərəfə yollanıb, ola bilsin ki, Rəbbim mənə doğru yolu göstərsin, dedi. O, Mədiyən sularına gəlib çatanda, quyunun yanında heyvanlarına su verən adamlar gördü. Onların yaxınlığında da qoyunlarını o biri heyvanlardan geri çəkən iki qız görüb, sizə nə olub, dedi. Onlar dedilər, çobanlar heyvanlarını sürüb aparmamış, biz qoyunlarımıza su verə bilmirik. Atamız da çox qocadır. Musa onların yerinə qoyunlara su verdi, sonra da kölgəyə çəkilib dedi, ey Rəbbim, sənin mənə nazil edəcəyin xeyrə ehtiyacım var. Bir qədər sonra qızlardan biri utana-utana onun yanına gəlib dedi, atam bizim yerimizə qoyunları sulamağının haqqını ödəməkdən ötürü səni çağırır. Musa onun yanına gəlib, başına gələn əhvalatı ona danışdıqda o dedi, qorxma, sən zalım adamların əlindən xilas olmuşsan. Qızlardan biri dedi, atacan, onu muzla işə götür. Çünki o, muzla işə götürdüklərinin ən yaxşısı, güclü və etibarlı olanıdır. Şüeyb dedi, 8 il mənə işləmək şərti ilə qızlarımdan birini sənə ərə vermək istəyirəm. Əgər sən bu müddəti 10 ilə çatdırsan, bu sənin tərəfindən bir lütf olar. Mən sənə əziyyət vermək istəmirəm. Allah qoysa mənim əməli salihlərdən olduğumu görəcəksən. Musa dedi, bu, ikimizin arasında olan razılıqdır. Bu iki müddətdən hansını başa çatdırsam, mənə qarşı haqsızlıq olmamalıdır. Allah da dediyimizə şahiddir.
Musa müddətini başa vurub ailəsi ilə birlikdə yola çıxdığı zaman dağın yanında bir od gördü və ailəsinə dedi: "Dayanın, mən bir od gördüm. Mən ondan sizə bir xəbər və ya bir köz gətirərəm ki, qızınasınız." Musa oraya gəlib çatdıqda, sağ tərəfindəki vadinin yaxınlığında olan mübarək yerdəki ağac tərəfdən ona nida gəldi: "Ey Musa, aləmlərin Rəbbi olan Allah mənəm. Əsanı yerə at." Musa onun ilan kimi qıvrıldığını görüb, geriyə belə baxmadan dönüb qaçmağa başladı. Allah dedi: "Ey Musa, yaxın gəl, qorxma. Sən əminamanlıqda olanlardansan. Əlini qoynuna sal ki, əlin oradan ləkəsiz, ağ appaq çıxsın. Qorxu keçib getsin deyə əlini özünə sıx. Bu, Firona və onun əyyanlarına qarşı sənin Rəbbindən olan iki tutarlı dəlildir. Həqiqətən onlar fasik adamlardır." Musa dedi: "Ey Rəbbim, mən onlardan birini öldürmüşəm, qorxuram ki, onlar da məni öldürələr. Qardaşım Harun dildə məndən daha bəlağətlidir. Onu da dediklərimi təsdiqləyən bir köməkçi kimi mənimlə birlikdə göndər. Mən həqiqətən də onların məni yalançı sayacaqlarından qorxuram." Allah dedi: "Biz səni qardaşınla qüvvətləndirəcəyik, ikinizə də dəlil verəcəyik. Onlar sizə heç bir pislik toxundura bilməyəcəklər. Möcüzələrimiz sayəsində siz və sizə tabe olanlar mütləq qalib gələcəksiniz." Musa onların yanına açıq-aydın dəlillərimizlə gəldikdə onlar: "Bu ancaq uydurulmuş bir sehirdir. Biz ulu babalarımızdan belə bir şey eşitməmişik" dedilər. Musa dedi: "Rəbbim öz tərəfindən kimin doğru yolu göstərən rəhbər gətirdiyini və axirət yurdunun kimə nəsib olacağını daha yaxşı bilir. Şübhəsiz ki, zalımlar nicat tapmazlar." Firon dedi: "Ey əyyanlar, mən sizin üçün özümdən başqa bir məbud tanımıram. Ey Haman, mənim üçün palçığın üzərində od qala və bir qüllə düzət ki, Musanın məbudunun yanına qalxım. Mən həqiqətən də onu yalançılardan hesab edirəm." Firon və onun əskərləri yer üzündə haqsız yerə təkəbbür göstərdilər və elə güman etdilər ki, huzurumuza qaytarılmayacaqlar. Biz də onu və onun əskərlərini tutub dənizə atdıq. Bax gör, zalımların aqibəti necə oldu. Biz onları oda çağıran rəhbərlər etdik. Qiyamət günü onlara kömək edilməyəcəkdir. Bu dünyada onları lənətə düçar etdik. Qiyamət günü isə onlar Allahın rəhmətindən qovulmuş kimsələrdən olacaqlar. Biz əvvəlki nəsilləri məhv etdikdən sonra Musaya insanlar üçün açıq-aydın dəlillər, doğru yol göstəricisi və rəhmət olaraq kitab verdik ki, bəlkə düşünüb ibrət alsınlar. Biz Musaya əmri yerinə yetirməyi tapşırdıqda, sən dağın qərb tərəfində deyildin. Sən buna şahid olanlardan da deyildin. Bizim tərəfimizdən onlara haqq gəldikdə onlar, "Nə üçün Musaya verilənin bənzəri ona da verilmədi?" dedilər. Məyər onlar daha öncə Musaya veriləni inkar etməmişdilərmi? Onlar demişdilər: "Bir-birini dəstəkləyən iki sehir." Həmçinin demişdilər: "Biz heç birinə inanmırıq." Həqiqətən Qarun Musa ilə həmtayfə idi, amma onlara qarşı yamanlıq edirdi. Biz ona elə xəzinələr vermişdik ki, onların açarlarını daşımaq bir dəstə qüvvətli adama ağır gəlirdi. Qövmü ona dedi: "Öyünmə. Həqiqətən Allah
öynənləri sevmir. Qarunu, Fironu və Hamanı da məhv etdik. Həqiqətən Musa onlara aydın dəlillər gətirdi. Onlar isə yer üzündə təkəbbürlü etdilər və axırda əzabımızdan qaça bilmədilər. Biz Musaya kitab vermişdik. Sən onunla görüşəcəyinə şübhə etmə. Biz onu İsrail oğullarına doğru yol göstərən rəhbər etmişdik. Bir zaman biz peyğəmbərlərdən əhd almışıq. Səndən də, Nuhdan da, İbrahimdən də, Musadan da, Məryəm oğlu İsa'dan da. Biz onlardan möhkəm bir əhd almışıq. Ey iman gətirənlər! Musanı incidən şəxslərə oxşamayın. Allah onu onların dediklərindən təmizə çıxartdı. O, Allahın yanında çox ehtiram edilən şəxsdir. Biz Musa ilə Haruna da nemət bəxş etdik. Onların hər ikisini və tayfalarını böyük sıxıntıdan qurtardıq. Onlara kömək göstərdik və onlar qalib gəldilər. Hər ikisinə aydın bir kitab verdik. Hərsini də doğru yola yönətdik. Sonradan gələnlər arasında hər ikisinə gözəl xatirə qoyduq. Musaya və Haruna salam olsun. Biz Musanı möcüzələrimizlə və aşkar bir dəlillə göndərdik Fironun, Hamanın və Qarunun yanına. Onlar isə, bu yalançı bir sehirbazdır, dedilər. Musa onlara bizim dərgahımızdan həqiqəti bəyan etdikdə, onlar dedilər, onunla birlikdə iman gətirənlərin oğullarını öldürün, qadınlarını isə sağ buraxın. Amma bilin ki, kafirlərin hiləsi boşa çıxar. Firon dedi, buraxın məni Musanı öldürüm, qoy o da Rəbbinə yalvarsın. Çünki mən onun sizin dininizi dəyişdirəcəyindən, yaxud yer üzündə fəsad törədəcəyindən qorxuram. Musa dedi, mən hesablaşma gününə inanmayan hər bir təkəbbürlüdən həm mənim Rəbbim, həm də sizin Rəbbiniz olan Allaha sığınıram. Biz Musaya doğru yolu göstərən rəhbər verdik və İsrail oğullarını kitaba varis etdik. Biz Musaya da kitab verdik, lakin onun barəsində ixtilaf düşdü. Əgər sənin Rəbbinin öncə buyurduğu söz olmasaydı, onların arasında hökm verilmiş olardı. Həqiqətən kafirlər onun barəsində anlaşılmaz bir şübhə için. Allah Nuh'a tövsiyə etdiyini, sənə vəhy etdiyimizi, İbrahimə, Musaya və İsa'ya tövsiyə etdiyimizi sizin üçün də dində qanun etdi. Dinə doğru düzgün etiqad edin və onda bölünüb firqə-firqə olmayın. Sənin dəvət etdiyin tövhid müşriklərə ağır gəldi. Allah istədiyi kəsi özü üçün seçər və ona üz tutanı özünə tərəf yönəldər. Biz Musanı öz dəlillərimizlə Firon və onun əyyanlarının yanına göndərdik. Musa dedi, mən aləmlərin Rəbbinin elçisiyəm. Musa dəlillərimizi onlara bəyan edən kimi, onlar buna güldülər. Bizim onlara göstərdiyimiz hər bir möcüzə əvvəlkilərdən daha da üstün idi. Biz onları əzabla yaxaladıq ki, bəlkə doğru yola qaydılar. Onlar, ey sehirbaz, sənə verdiyi əhd xatirinə Rəbbinə bizdən ötürü dua et. Biz də doğru yola gələk, dedilər.
Biz əzabı onlardan uzaqlaşdıran kimi sözlərindən döndülər. Firavun qövmünü çağırıb dedi, Ey xalqım, məyər Misir səltənəti və altımdan axan bu çaylar mənim deyilmi? Məyər görmürsünüzmü? Ya da mən bu aciz və az qala sözünü belə aydın başa sala bilməyən adamdan daha üstün deyiləmmi? Nə üçün ona qızıl bilərziklər taxılmayıb və onunla birlikdə bir-birinin ardınca mələklər gəlməyib? Firavun öz xalqını aldatdı. Onlar da ona itaət etdilər. Həqiqətən onlar fasik adamlar idilər. Onlar bizi qəzəbləndirdikdə onlardan intiqam alıb hamısını dənizdə batırdıq. Biz onlardan əvvəl Firavunun xalqını da sınadıq. Onlara möhtərəm bir elçi gəldi. O dedi, Allahın qullarını mənə qaytarın. Həqiqətən mən sizin üçün etibarlı bir elçiyəm. Allaha qarşı təkəbbür göstərməyin. Həqiqətən mən sizə aydın bir sübut gətirmişəm. Mən sizin məni daşa basmanızdan həm mənim Rəbbim, həm də sizin Rəbbiniz olan Allaha sığınıram. Əgər mənə inanmırsınızsa, onda məndən uzaq olun. Sonra o, Rəbbinə yalvarıb dedi, Həqiqətən bunlar günahkar adamlardır. Allah dedi, Qullarımla birlikdə gecə yola çıx. Şübhəsiz ki, siz təqib olunacaqsınız. Dənizi də sakit buraq. Onlar suda batırılacaq əskərlərdir. Onlar neçə-neçə bağlar, çeşmələr qoyub getdilər. Habelə əkinlər, möhtəşəm yerlər və içində həzz aldıqları nemətləri də qoyub getdilər. Bax belə, biz o nemətlərə başqalarını varis etdik. Nə göy, nə də yer onlardan ötürü ağlamadı. Onlara möhlət də verilmədi. Artıq İsrail oğullarını alçaldıcı əzabdan qurtardıq. Firavundan, həqiqətən o, özünü yüksək tutan və həddi aşanlardan idi. Biz İsrail oğullarını öz elmimizlə aləmlərdən üstün tutduq. Onlara içində açıq-aydın imtihan olan dəlillər verdik. Bunlar mütləq deyəcəklər. Bizim ancaq bircə ölümümüz var. Biz bir daha dirildilməyəcəyik. Əgər doğru deyirsinizsə, onda atalarımızı dirildib gətirin. Ondan əvvəl Musanın rəhbər və mərhəmət olan kitabı var idi. Bu isə zalımları qorxutmaq və yaxşı iş görənlərə müjdə vermək üçün ərəb dilində nazil edilmiş, əvvəlkiləri təsdiq edən bir kitabdır. Onlar dedilər, Ey qövmümüz, biz həqiqətən də Musadan sonra nazil edilmiş, özündən əvvəlkiləri təsdiqləyən, haqqa və düz yola yönəldən bir kitab dinlədik. Musanın əhvalatında da ibrət vardır. O zaman biz onu Firavunun yanına aydın bir dəlillə göndərmişdik. O, öz cəmatı ilə birlikdə üç çevirib, bu sehirbazdır, ya da dəlidir, dedi. Biz Firavunu və əskərlərini yaxalayıb dənizə atdıq. O, qınanmağa layiq idi. Yoxsa Musanın səhifələrində olanlar barədə ona xəbər verilmədi. Bir zaman Musa öz qövmünə demişdi, Ey qövmüm, nə üçün mənə əziyyət verirsiniz? Axı siz bilirsiniz ki, mən Allahın sizə göndərdiyi elçisiyəm. Onlar doğru yoldan sapdıqda, Allah da onların qəlbini sapdırdı. Allah fasiqləri doğru yola yönəltməz. O vaxt onlar ləngimədən qəbirlərindən yerin səthinə çıxacaqlar.
Musanın hadisəsi sənə yetişdimi? O zaman Rəbbi onu müqəddəs Tuva vadisində səsləyib demişdi. Fironun yanına yollan. O həddini çox aşmışdır. De ki, günahlardan xilas olmaq istəyirsənmi? Səni Rəbbinə doğru yönəldinmi ki, ondan qorxub çəkinəsən? Musa ən böyük möcüzəni Firona göstərdi. O isə haqqı yalan sayıb asi oldu. Sonra da üz döndərib fəsad törətməyə girişdi. O cəmaatını toplayıb, onlara hündür səslə müraciət edərək dedi, sizin ən uca Rəbbiniz mənəm. Belə olduqda, Allah da onu dünya və axirət əzabı ilə yaxaladı. Və Musanın səhifələrində.